misin? Ha vaxtı ararsan. Biz senden ötürü dağılırsın. Mən Qədirov Həbil Rəhmanoğlu, Ağdaş rayon Ortaylıçı kəndində sakiniyəm. Qan xərçəngindən əziyyət çəkirəm. İndiyə qədər çox müalicələr almışam, ximiyalar almışam. Amma bunun bir dənə çarəsi, bir dənə çözüm variantı deyək də, yəni müalicənin üsulu ilik nəqlidir. Bundan ötəri də müəyyən bir məbləğ lazımdır. Düzdür, indiyə qədər öz kəndimiz, rayonumuz, bütün hamı, bütün Ağdaş, Azərbaycan xalqı, yəni eşidən bilən köməyini, dəstəyini əsirgəməyibdir. Amma yəni lazım olan məbləğ hələ ki yoxdur. Ona görə də bundan ötəri dəstək istəyirəm, kömək istəyirəm. Lazım olan məbləğin yığılması üçün bütün Azərbaycan xalqından başda prezidentimiz İlham Əliyev və Mehriban xanım olmaqla bütün yardımsever insanlar olmaqla hamıdan dəstəyimi istəyirəm, kömək istəyirəm. Yəni sağlamlığıma qovuşmaq istəyirəm. Mən anası, Qədirov Həbilin anasıyam. Bütün Azərbaycan xalqından möhtərəm İlham Əliyevin, Mehriban xanımdan böyük dəstək gözləyirəm. Xahiş edirəm. Bu evladının sağlamlığı üçün məbləğ lazımdır bizə. Allah, inşallah, hamıdan Allah razı olsun ki, bizə dəstək olanlar olub bütün Azərbaycan xalqımız. Yenə də o qalan məbləği də xahiş edirik. Xahiş edirik, bizə dəstək olasınız. Mən Qədirov Həbib Rəhmanoğlu, Ağdaş rayon Ortaylıçı kənd sakiniyəm. Qan xərçəngindən əziyyət çəkirəm. Yəni xəstəliyim dərinləşib, kəskinləşibdir. Mütləq əməliyyat lazımdır, ilik nəqli mütləqdir. Yəni bunun başqa bir çarəsi, sözünü yoxdur həkimlərin deməyinə görə. O da Türkiyədədir. Yəni ilik nəqli mütləq lazımdır. Müəyyən bir summa, məbləğ lazımdır ki, bunun olmağı üçün. Onun üçün də bizim maddiyyatımız ona imkan vermir hal-hazırda. Düzdür, eşidən, bilən, qohum, əqrəbə, kənd sakinləri rayonumuz. Yəni, eşidən, bilən, hamı dəstək olmağa çalışır. Amma biraz məbləğ çox olduğu üçün buna hələ ki əlimiz çatmıyor. Və indən sonra da sizin köməyinizlə, bu kanal 21-in dəstəyi ilə deyək, bu videonu görən, izləyən, bütün yardımsever insanlardan kömək istəyirəm, dəstək istəyirəm. Başda prezidentimiz və onun xanımı başda olmaqla əsas onlardan istəyirəm kömək, yəni sağalmağım üçün bu mütləq olmalıdır bu əməliyyatın lazımlığı, vacibliyi. Mən Aysir Qədirova tar verdi qızım. Mən yoldaşım Həbil Qədirov qan xərçəngi xəstəliyindən əziyyət çəkir. Və mən Azərbaycan xanımı olaraq, Azərbaycan millətindən və bizim vitse-prezidentimiz Mehriban Əliyeva xanımdan böyük bir köməklik istəyirəm. Mən istəyirəm ki, yoldaşım tezliklə sağlamlığına qovuşsun və balalarının üstünə gəlsin. Balalarımın üstündə möhkəm dayansın. Balalarım istəmirəm ki, kiməsə möhtac olsun. Sizdən köməkliyi istəyirəm. Azərbaycan.